Dünyada global pandemi infeksiyası hələ ki səngimə bilmir. Azərbaycanda daha 30 yeni koronavirusa yoluxma halı qeydə alınıb. Nazirlər Kabineti yanında operativ qərargahın məlumatına görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 2 nəfər vəfat edib. Hazırki dövrədəki ölkəmizdə 1283 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 460 nəfərin müalicə olunaraq sağalıb, 15 nəfər vəfat edib, 808 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Həmin şəxslərdən 28 nəfərin vəziyyəti ağır, 33 nəfərin vəziyyəti orta ağır qiymətləndirilir. Digərlərinin səhəti stabildir. Dünyanın bu virusla çabalaşdığı bir dönəmdə Azərbaycanda ölkə prezidentinin qabaqlayıcı tədbirlərinin görülməsi ilə bağlı tapşırıqları ölkəmizdə pandemiyanın geniş yayılmasının qarşısını demək olar ki, alıb. Dövlət başçısının az təminatlı ailələrə yardım edilməsi ilə bağlı təşəbbüsünə ölkə vətəndaşları, sahibkarlar, hətta hüquq mühafizə orqanları, o cümlədən digər aidiyyatı dövlət qurumları da qoşulmaqla yardım aksiyalarını bu gündə davam etdirirlər. Lakin televiziyamıza mütəmadi müraciət edən vətəndaşların durumundan belə görünür ki, Nazirlər Kabinetinin mövcud qərarından kənarda qalan insanlar da var, hansı ki bugün yardıma daha çox ehtiyacları var. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin e-gov.az saytından işsiz kimi qeydiyyatdan keçib bugünə qədər cavab almayanların da bu məsələyə münasibətləri bir mənalı deyil. Hesab edirik ki, yerli icra hakimiyyəti orqanları tabeliyində olan ərazilərdə bu kateqoriyadan olan ehtiyacı olan ailələrin müəyyən edilərək yardım edilməsində fəallıq göstərməlidirlər. Çünki sözü gedən kateqoriyaya aid olan vətəndaşlarımız fərdi yardım aksiyası keçirən insanlara müraciət etməkdən çəkinirlər. İnanırıq ki, hər bir aidiyyatı dövlət qurumu ən əsası yerli aidiyyatı təşkilatlar öz üzərinə düşən vəzifələri yerinə yetirməklə Nazirlər Kabinetinin müvafiq qərarından kənarda qalan insanları müəyyən edib onlara yardım edəcəklər. Tezliklə koronavirus pandemiyasının bəşəriyyətin üzərindən qara buludlarını çəkib dəf olacağı ümidi ilə Müqabil Hüseyn, İlqam Cəbiyev, Ümid TV, Bakı.